etti. Ne aktarırsan burada? Bak kardeşim, de kazanı sürdü. Adı vatandaşım diyor. Ya adı vatandaş diyor. O bir sene değil, sırayete gelmiş. Kazanı sürdü, yalan değil. Kardeş, ne renk ettin birim daha? Renk etti yedin. Yok yok, tümmeye gelmiş. Kardeşim de kazanı sürdü. Burası kim çağırır? Savaşı korumak üzere. Bildiğim, burada 152 kvadrata karar çıktı. Bunlar da geri kanunu talep edilir. Bizim salahiyetimizde olan. Yok, siz geri kanunu kararı. Biz geri kanunu, bizim kanunumuz odur ki, bizim rehberliği gösteriş verir. Çünkü edin orada esayiş korumak. Esayiş korumak. Karşı tarafların arasında mübahisə davadalaş olmaz. Tamam, teşekkür ederim. Teşekkür ederim, sağ olun. Kanalımıza müraciət edən sahibkar Etibar Məmmədov Novxanı qəsəbəsində dəniz qırağında icarəyə torpaq götürür. Sonradan torpağın yiyəsi 152 kvadrat metrə sənəd çıxarır. Sahibkar isə ərazidə 1300 kvadrat metrdən çox tikinti abadlıq işləri aparır. Bunu görən icarədar sahibkarı məhkəməyə verir və məhkəməni udur. Sumqayıt şəhər icra məmurları isə gələrək obyektin boşaldılmasını istəyir. Lakin 152 kvadrat metrə yox, bütün əmlakın boşaldılmasına şərt qoyur. İcra məmurları isə qeyd edir ki, 2017-ci ildə icara müqaviləsi qüvvədən düşdüyündən obyektin tam boşaldılmasını təmin etmək məcburiyyətində qalıblar. Ətraflı video reportajda. Mən Məmmədov Etibar Ramazanoğlu. Deməli, 1978-ci il təvəllüddür. 1993-cü ildə qaçqın düşmüşəm, Sumqayıta gəlmişəm. Özüm ali təhsilliyəm, ailəliyəm, 4 övladım var. Deməli, 2007-ci ildə bu ərazini, bax bu görülən ərazini, bu Duyğu restoranı, Duyğu üzr istəyirəm, mənim qızımın adındadır. Bu restoranı bir dənə coraqda şəxsdən almışam, buranı tikmişəm. Bir 6 ay keçəndən sonra buranı gəlib, bu Xəzər Səhmdar Cəmiyyəti Qüdrət var. O gəlib deyib ki, bu ərazi bizə məxsusdur. Çox uzun söz söhbətlərdən sonra bizlə aramızda biz icarə müqaviləsi bağlamışıq. İcarə müqaviləsi bağlamışıq. Elə bu davamiyyət eləyibdi də. Deməli bu ilə qədər, 2014-cü ildə bu bir dəfə mənim verib məhkəməyə nəsə qeyri-qanuni formada obyekti bağlatıb, təzədən biz obyekti açmışıq. Yenə də hər kəs öz yerinə gedibdi. İndi razılığa gəldik. Hə, razılığa deyəndə razılığa gəlmədik, amma ümumi bir şeyə gəldik də. Deməli 2 il bundan qabaqdan, harasa 2 il, 3 ay zad olar belə ki, bu adam təzədən verir məhkəməyə məni ki, bu ərazidən, bura gedib 2016-cı ildə bu adam 152 kvadrata bir dənə kupça alıbdı. Amma kupçada, yəni çıxarış alıbdı. Çıxarışda harada aiddir, bu obyektin hansı hissəsinə aiddir, o bilinmir. Bu obyektə aiddir, hara aiddir, o da bilinmir. Onunla götürüb məni verib məhkəməyə, məhkəməyə ki, bu ərazidən sən çıxmalısan. İndi bu gün məhkəmə qərarından sonra bu məhkəmə icraçıları gəliblər bura ki, bu ərazidən çıxmalısan. Deyirəm, burada məhkəmənin qərarında yazılıb ki, 152 kvadratdan çıxmalısan. Bu ərazidə 1500 kvadrat tikili var. O ərazinin özü 3000 kvadrat metrdir. Yəni buradan hamısını məni çıxarda bilməz. Əgər bu qanun vericiliyinlə uyğun gəlirsə. Deyir ki, yox, xeyri yoxdur. Bizə göstəriş var. Bəli, sənin şeyin 152 kvadratdan çıxmalısan, amma bizə göstəriş olur ki, bütün ərazidən səni çıxartmalıyıq. Töküblər bura polisi, məhkəmə icraçılarının hamısını ki, səni bu ərazidən çıxartmalıyıq. Biz də qalmışıq, biz cənab prezidentə müraciət edirəm. Mehriban xanıma müraciət edirəm. Xahiş edirəm, mən sahibkaram. 35 nəfər işçim var. Bu işçiləri işsiz qoyur. Məni yaman günə salırlar. Mən bura 1 milyon 200 min manatdan artıq xərc qoymuşam. Ekspert rəyim də varımdır. Yəni ki, mənim bura xərc qoymağım var da, ekspertin də rəyi var. Yəni xahiş edirəm sizdən ki, mənə köməkliyə edin. Kompensasiya verin. Heç kompensasiya, 1 manat da təzminat ödəmirlər. Mənim hələ tələm-tələsik verişlərim də az qalıblar töküblər çölə ki, tələm-tələsik götürüb aparım. Buranı o tikməyib. Buranı o tikməyib. Özü necə istəyir buranı? O bilirsiniz necədir? Özü də qol çəkib ki, həqiqətən bu buranı etibar düşübdür. Məmmədov etibar düşübdür. Amma siz, bəli, mən düşmüşəm. Özünün də sənədlərdə qolu var. Siz buranı götürərkən quru torpaq idi. Quru torpaq, bura bataqlıq olubdur, qamışlıq, qamışlıq olub bura. Bataqlıq idi buranı. Mən təzədən amatlaşdırıb düşmüşəm buranı. Neçənci ildə götürmüşsünüz? 2007-ci ildə. 15 il bundan qabaq. İndi bu adam heç yox, məhkəməyə göstəriş verib ki, bu adam 152 qədər. Bilmirəm bu adamın arxasında hansı məmur dayanır, kim dayanır. Kim bu şeydən bəhrələnib, bu məmurlar bu varlanmaq istəyir? Hazırca obyekt əldə. Hazırca obyektdir, bəli, qazı, işığı 1 kilometrdən bilinir burada. Qaz çəkmişəm, su çəkmişəm, işıq çəkmişəm, uzaq məsafələrdən. Buradan kim bəhrələnmək istəyir, kim nə eləmək istəyir, mən onu bilmirəm. Yəni, necə eləmək istəyirlərsə, mən özümə çarə tapa bilmirəm bu işdən. Yəni, cənab prezident, sizə müraciət edirəm. Çox xahiş edirəm sizdən. Məni bu Xəzər Səhmdar Cəmiyyəti, bu qüdrətdən mənim əlindən al. Məni məhv eləyir bu. Bütün sahibkarlıq fəaliyyətimi məhv eləyir.
heç nə eləyə bilmirəm. Gücüm çatmır. Polisi nə bilim şey ədliyyə polisi, nə bilim nə icra məmurunu hamısını töküb bura məni çıxartdırır burdan. Onların arxasında, bunların arxasında hansı məmur dayanıb, kim dayanıb mən bilmirəm. Hamı deyir ki, bəli, səni 50 dənə hüquqşünası, 50 vəkilə yoxlatmışam. Deyir ki, sənin 152 kvadratdan çıxmazsan. Amma o deyirlər ki, yox, səni biz göstəriş belədir ki, bütün ərazidən çıxartmalıyıq biz. Niyə? Səbəb? Səbəb bilmirəm. Valla bundan kim yararlanmaq istəyir, kim varlanmaq istəyir, hansı məmur bu adamın dalında bu? Məhkəmə qərar çıxardanda demədiniz ki, bu 152 yox, 1000 nə qədər? Dedim, bəli, məhkəmədə dəfələrlə çıxışım olub ki, bura 1000 neçə kvadratdır, 1200 kvadratdır. Yəni bu belədir. Məhkəmə qərarında 152 göstərir. Bəli, məhkəmə qərarında 152 göstərir. Gəlsin 152-sini hesablasın. Bəli, o 152-nin də harda o mövcud olmağı da bilmir. Gəlsin yenə də aydınlaşsınlar, BT gəlsin, şey versin. Məhkəmə üzərindən göstərilmir mi? Yəni siz yox, göstərilmir. 152 kvadratın harda olması barədə heç bir məlumat yoxdur. Son vaxtlar sahibkarlığın inkişafına zərər vuran bax belə şəxslər hədsizdir. Bir neçə bu cür sahibkarın şikayətlərini bax burada gördünüz, mətbuat nümayəndələri çəkiblər. Və bu gündə siz bu prezidentə müraciət eləmisinizmi? Axı prezident deyir ki, sahibkarların fəaliyyətinə mane olmayın. Əksinə onların inkişaf eləməsinə, vergi ödəməsinə şərait yaradın. Valla ben Sumqayıt şəhər icra hakimiyyətinə müraciət eləmişəm. Deyiblər ki, biz qüdrətə heç nə deyə bilmirik. Kim deyə bu qüdrət? Bilmirəm, özünə bir dənə Xəzər Səhmdar Cəmiyyəti düzəldib, bir dənə təşkilat. Bilmirəm nəsə. Xəzər Səhmdar Cəmiyyəti nə ilə məşğul olur? Heç bir işlə məşğul deyil. Ancaq belə adamların əlindən reket ilə məşğuldur. Konkret bu adamlar reket ilə məşğuldur. Onun bunun tikintisinə əl qoymaqdır. Bilmirəm hansı məmura güvənir, nəyini. Yəqin ki, araşdırmasının nəticəsində biləsiniz ki, hansı məmura güvənir. Mən burada indi açıqlama vermək istəmirəm. İndi baxın, yəni bilirəm bəli hansı məmura güvənir. Hazırda burada məhkəmə. Sumqayıtın icra başçısı deyil. Yox, Sumqayıtın icra hakimiyyəti. Adətən belə onun. Yox, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı deyil, bəli. O deyil. Ərazi olaraq Sumqayıta tabedir bura. Sumqayıta tabedir, amma Sumqayıt şəhər icra hakimiyyətinin deyil. Yəni bu başqa yerə güvənir bu. Baxın, hazırda burada məhkəmə icraçılarını gördük. Bəli. Biz və polislər gəlmişdi. Onlar hansısa rəsmi sənəd sizə təqdim edirlərmi? Mənə rəsmi sənəd heç bir sənəd təqdim eləmirlər. Ancaq deyirəm ki, mən bax göstərirəm ki, mən 152 kvadratdan çıxmalıyam burada. Adamlar deyir ki, yox sən şeydən çıxmalısan. Nədir onun adı? Ümumi ərazidən çıxmalısan sən. İndi biz gedib ona soruşa bilərik, deyə. Bəli, burdadır indi özü. Bəli, məhkəmə icraçıları burdadır. Özü burdadırmı? Kim? Qüdrət? Yox, Qüdrət özü burada deyil. Oğlu burdadır, işçiləri burdadır. Nə bilim. Bəli, yaxınlaşaq bir. Ha, yaxınlaşın. Demək 30 neçə işçiniz var dedi. Bəli, 35 nəfər rəsmi işçimiz var. 35 işçilər bax bu neçə ildir burada işləyirlər, maaş alırlar, ailələrin dolanırlar. Bəli, bəli. Heç onlar özləri harası şikayət elədilərmi? Valla şikayət edirik, bu gələn icraçılara, polisə şikayət edirik, onlar deyir ki, biz bu işlərə baxmırıq, biz əmir qururuq. Bəli, icraçı önün işi icra edir. Bilirəm, gəlir, deyir ki, biz əmir qururuq. Yəni, bunlar şey adamlardır, yəni, belə deyim də, yəni, ora-bura gedib şikayət eləsə adamlar deyirlər də, yəni, belədir vəziyyət. Özü təqdim edeyim. Kösayva İradə, Məhəmməd qızı. Burada işləyirsiniz? Bəli, 13 ildir mən Toku restoranında işləyirəm. Nə işləyirsiniz burada? Mən əvvəl gələndə burada elə bil ki, qutarçı köməkçisi idi, qutarçısıyam mən buranın. Hazırda bu obyekti əlindən almaq istəyirlər sahibkarın və siz evdən içsən ailə saxlayırsınız işləməyə. Mən qadın olaraq mənim ailəmdə 5 nəfərik. Hədə yəngi çörək pulumuz buradan çıxır. Və belə götürəndə? Və bugünkü günü işə gəlmişik, heç nədən xəbərimiz olmadan gəlmişik işə işləməyə. Gəlmişik ki, icraçılar gəliblər ki, tam mənasından boşaldın obyekti. Nisat gəliblər. Nisat gəliblər buradadırlar. Valla saat 10-11 işləmişdən buradadırlar. Biz də buradayıq. Yaxınlaşa bilərik icraçılara? Bir yaxınlaşaq, sonra davam edəyərik ayrı işçilərlə. Əziz dəyicilər, hazırda məhkəmə icraçıları ilə biz yaxınlaşacaq ki, onlar bu qərarı hansı formada və niyə həyata keçirirlər? Çünki qərar 152 kvadrata çıxarılıbdır və görürsünüz də burada, bilməm, indi qazel markalı. Bu sizin əmlakları yığırsınız burada? Aparırsınız? Niyə? Məcbur edir ki, boşalır. Bu 152 kvadrata çıxıb qərar, müəllim dediyinə görə məhkəmə qərarı. Nə deyə bilərsiniz bununla bağlı? Hanı əlimizdəki rəsmi sənəd, məhkəmə qərarı? Müəllim, rəsmi məhkəmə qərarını göstərəcəm. Ədliyyə Naziri ilə əməkdaşıyıq. Bəli, buyurun. Ədliyyə Nazirinin mətbuat xidməti var. Müraciət edib ora məlumat ala bilərsiniz. Ümumiyyətlə, sizdə bu xəritə var mı 152? Xəritə lazım edəm. Bununla bağlı Ədliyyə Nazirinin mətbuat xidməti var. Başa düşdüm, elə şey mətbuatın siz buradasınız, biz sizə sual verməliyik. Mətbuat xidmətimiz var. Biz onlardan icazəsiz heç bir məlumat verə bilmərik. Niyə verə bilmirsiniz? Siz məlumat verdikdə sizə. Sizin əlinizdəki sənədə görə 152 kvadrat metrdən. Məlumat verdiyi Ədliyyə Nazirliyinin mətbuat xidməti var. Siz burada baxın, vətəndaş burada vətəndaş iddia edir ki, üzr istəyirəm.
Vətəndaş iddia edir ki, 152 kvadrata məhkəmə qərarı var. Amma siz gəlib vətəndaşı buradan... Onu vətəndaşı araşdırır. Biz məhkəmə qərarı icrası ilə bağlı məşğuluq. Başa düşdük, adam... Məhkəmə qərarı icrası ilə məşğuluq. Məlim, məhkəmə qərarı sizdədir. Bir dənə zəhmət deyəcək, göstərin. Ki, harada yazılıb orada 152 kvadrat. Və bunlar sizdən hansı formada nəyi tələb edirlər? Düşdüyür. Stolları, stolları bey. Özünüzü təşkil edin. Həsənov Nadir Adiloğlu. Bu da işçisi. Bəli, mən buranın işçisiyəm. Mən etibarı 2000 rayonundan gələndən mən tanıyıram. O öz zəhməti ilə 15 yaşında gəlib, bura İlüstə girib. 20 nəfər orada işləyir, 38 nəfər burada adam işləyir. Bunları yığıb başlamaq. Bu günlərdə insanları şölə tökmək olar mı? Sahibkərə nə üçün? Bura qamışlıq olubdur. Balaca bir dənə manqalın yanında balaca bir kafası şey olsun. İndi qaldırırlar ki, əvvəl deyir 38 kvadrat, indi deyir ki 150 kvadrat. Yəni bu heç biri olmuyubdur burada. Yerdən qalmışlığıdır. Bura bəlkə 100 maşın şılaq dökülübdür. Yerdən, oradan şey, kanalizasiya turbası gedirdi. Bunları bünövrəsindən indiyə qədər biz deyibmişik, biz yaratmışıq. Burada hər bizim axıra qədər zəhmətimiz olubdur. Bu birdən-birə səhər-səhər saat 10-da zəng gəlib ki, maşınları götürün, gəlin bura. Gəlmişəm bura. Bilmirəm, etibar... O zaman niyə, əgər haqlıdırsa, niyə qaçır maşında, maşında oturmuşdur? Onlar... Mən yaxınlaşdım, o isə qaçdı. Bugün olmaz da, yəni bir-birə insanın zəhmətini yeri... Bəs siz niyə çıxırsınız? Onların, belə deyək də, verdiyi qərarı, 152 kvadratlı çıxırsınız, biz, yoxsa... Biz cənab prezidentin qanunlarının aliyyinə hörmət edən insanları. Etibar müəllimlə çıxmırıq. Qanunu prezident verir, qardaş. Mən etibar müəllimin işçiyəm. Qərarı məhkəmə verib. Bu göstəriş verib ki, çıxaq. Gəlblər ki, nə kağı göstərmişlər. Əksəriyyəti haqsızdır. Sahibkarın özünün sözünə göstərir. Sahibkar özü mənə deyib ki, gəlin köməyini çıxar. Çıxmaya bilərsiniz, çünki 152 kvadratdan çıxa bilərsiniz. Bu qədər polis əməkdaşlar. Yox, polisin bir... Polis əgər sizə 152 kvadratdan artıq ərazidən çıxardırsa, bu qeyri-qanunu sayılır. Yəni, burada bunu heç nəyə olmuyor. Müraciət etməmişik ki, gəlin bizə kömək eləsin. Kimə zəyin? Hə, ona görə. Sizə müraciət etməmişik ki, bu saat bizə kömək eləsin. Biz onlara deyək, necə polis məcbur olur ki, biz çıxalım buradan. Bu boyda işçinin de... Polis ümumiyyətlə, belə deyək də, qanundan kənar hər hansı bir formada nəyəsə müdaxilə etmək ixtiyarı yoxdur. Polisi kim çağırır? Biz indi yaxınlaşacaq onlara. Yəni, hər hansı bir insident baş verib polisin gəlməsi üçün. Kim çağırıb polisi? Polis əməkdaşları niyə buradadır? Bəlkə yaxınlaşaq soruşaq. Bir yaxınlaşaq. Getdilər, hə? Mümkünsə. Mümkünsə biraz açardınız. Siz burada... Və niyə polis din qoymuşsunuz ora? Polisin logosundan niyə istifadə edirsiniz? Ha, siz nəyə gəlmişsiniz? Sizin avtomatikada daxil işlər nazirinin logosu niyə var? Ola bilər, o satırla bir əsbəz. Bu satırı alıb vurmuşam da. Yox, onu demirəm. Niyə vurdun? Siz polis deyilsiniz. Bu əraziyə niyə gəlmişsiniz bəs? Əraziyə edirik. İstirahat edirsiniz? Ha, istirahat edirsiniz. İstirahat edirsiniz. Burada istirahat edilmək yeri yoxdur, bağlıdır. Anam bağlıdır. Xəzərdən gəlmişsə, Xəzərin üstlərinə gəlmişsə, Xəzərin üstlərinə gəlmişsə, Xəzərin maşında. Məlim, 152 kvadrata məhkəmə qərarı çıxardılar. Bəs vətəndaşdan artıq ərazini. Siz ümumiyyətlə özünüzü təqdim edə bilərsiniz mi? Kimisiniz yoxdur. Görən burada nə axtarsan, məhkəmə icrası olursun. Məlim, məhkəmə qərarı. Bəli, bax, qardaş. Aha, qət etdi. Nə axtarsan burada? Bax, qardaş, bu da Xəzərin üstüdür. Yadı vətəndaşam. Yadı vətəndaş deyil. O bir istə deyil, istirahətə gəlmiş. Xəzərin üstüdür, yalan deyil. Bəli. Xəzər, reket edin. Reket edin. Yox, yox, çünki mənə gəlmir, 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 Xəzərin üstüdür. Xəzər MMZ-də Ümumiyyətlə, məhkəmə qərarını oxumusunuz mu? Rəhbərliyi göstərişimdir. Bildik, bax burada 152 kvadrata qərar çıxıbdır. Bunlar da qeyri-qanuni tələb edirlər. Bizim səlahiyyətimizdə olan... Yox, siz qeyri-qanuni qərarı... Biz qeyri-qanuni, bizim qanunumuz odur ki, bizim rəhbərliyi göstəriş verir ki, gedin orada əsayiş qorun. Qarşı tərəflər arasında mübahisə davadalaş olmaz. Tamam, təşəkkür edin. Təşəkkür edin, sağ olun. Polis əməkdaş. Əzləyicilər, biz məhkəmə qərarını... Bir dəqiqə yaxınlaşın, məhkəmə qərarını oxuyacaq. Biz məhkəmə qərarını, çıxarılmış məhkəmə qərarını qət etdi Sumqayıt Komersiya Məhkəməsi tərəfindən. Bir dəqiqə üzr istəyirəm. Xəzər Qapalı Səhəmdəcə məxsus Sumqayıt şəhəri. Qoy o 150 kvadratı. Orada yoxdur, yoxdur. Bax, icazə elib, bax, icazə verim sizə deyirəm. Bax, yazıb ki, 01 yanvar 2017-ci tarixli 4 saylı icarə müqaviləsi üzrə icarə verilmiş sahibkarlıq obyektinə cavabdehlər Mehdiyev Ruslan Salmanoğlu və Məmmədov Etibar Ramazanoğlu çıxarsınlar. Aha. Çıxarsınlar. Bax, həmin o şeydə müqavilə 2017-ci il müqaviləsi nə yazıb bura?
Yazıb ki, ötəsində göz icarə verilən dəniz kənarı zonasında 3 nömrəli sahəsinin təsimatı üzrə müəyyən olunduğu 150 kvadrat metrlik. Bəli, daha. De, onu eləyin göstərin. Baxın, baxın, baxın. Yuxarı qaldırın ki, çəkə bilək. Bəli, baxın, baxın. Xəritəsi olmalıydı. Xəritə təsiz. Xəritəsiz adı yox, heç nə yox. Peki başqa bir şey. Nə bilim, Allah bilir. 150 kvadrat. Burada 150 nədir? 1000-dən çox. 1500 kvadrat. Müəllim, bəs bir məsələ var. Məhkəmə qətnaməsində 152 kvadrat qeyd olunmuyubdur. Mən deyirəm sənə yazım ki, bax müqaviləyə əsasən verilmiş obyektdir. Yəni icarəyə verilmiş, icarəyə verilmiş sahibkarlıq obyektdir. Yəni bu da o icarə müqaviləsidir. Bəs icarəyə verilmiş sahibkarlıq obyektdir. Bax 4 saylı qərardır da. Bax yazıbmı? Görsən. Bax 4 saylı icarə müqaviləsinə, 4 saylı icarə müqaviləsinə. Bəli, bəli, bəli. Düz, təmiz. Hə, 150 kvadrat metrlik əmlakı ilə və 1500 manat aylıq arenda. Bəli, bəli, bəli. Tamam. Buyurun bunu saxlayın. Siz arenda ödəmisiniz torpaq üçün. Bəli, bəli. 1500 manatdan da pul ödəmişəm. 152 kvadrat. Mənə heç bir qəbz də verməyiblər. 1500 manat ayda mənim pulumu alıblar. Bir dənə də qəbz mənə təqdim olunmayıb. Niyə məhkəməyə müraciət eləmişsiniz? Siz də o qarşılıqlı iddia ilə qaldıra bilərsiniz. Mən qarşılıqlı iddialarla təzminat istəyirəm, amma mənə heç bir təzminat ödəyən var, nə bir şey ödəyən var. Polis əməkdaşları nə deyir? Niyə bayaq içəridə idilər? Niyə çıxdılar? Deyir ki, biz tərəflər arasında problemin yaranmaması gəlir. Heç bir problem yoxdur. Onları da çağıran olmayıb. Ona görə də biz dayanmışıq. Baxın, bu böyüklükdə restoran görün. Gör nə böyüklükdə restoranda əlimizdən alırlar. Reket deyil. Əgər bir adamsa niyə qaçıb gedirlər? Gəl bura, bura ver. Ha, kvadrat. Metr 152 kvadrata yazılıb burada. Sahibkarlıq yazılmayıb. Orada yazılıb 152 kvadrat metr 4 saylı qətnaməyə əsasən. İcarə müqaviləsinə əsasən. Və siz də böyük bir nüfuzlu bir nazirliyin əməkdaşlarısınız. Ora sizin deyil axı. Siz ora niyə girirsiniz? Siz niyə orada nə edirsiniz? Siz axı başqasının mülkiyyətinə icazəsiz daxil olursunuz siz. Ora başqasının ümumiyyətlə vətəndaş daha doğrusu icra məmuruna biz yaxınlaşdıq. O deyir ki, bizim Ədliyyə Nazirliyinin mətbuat xidmətinə müraciət edin. Vətəndaş şikayətləri ilə bağlı dəfələrlə biz Ədliyyə Nazirliyinin mətbuat xidmətinə zəng eləsək də, hətta Ədliyyə Nazirliyinə belə deyək, rəsmi şəkildə jurnalist sorğusu göndərsək də, bugünə qədər ondan çox şikayətin heç birinə rəsmi şəkildə Ədliyyə Nazirliyinin mətbuat katibliyi belə deyək, mövqe bildirməmişdir. Sözügedən obyektin boşaldılmasındayıq. Bugünkü gün biz məhkəmə qərarı ilə tanış oldunuz və digər məlumatları bilmək istəyirsinizsə, bizim mətbuat xidmətimizə, Ədliyyə Nazirliyinin mətbuat xidmətimizə müraciət edə bilərsiniz. Yox, bir dəqiqə. Biz hadisə yerində bəli, bizik faktiki və biz də göstərdik ki, biz bura öz başına gəlməmişik. Məhkəmə qərarını bir dəqiqə düşsə qoy mən sual verim. Digər məlumatda bəli. O qərarda 152 kvadrat metr yazılıb. Digər məsələlərlə bağlı xahiş edirəm. Bir dəqiqə üzr istəyirəm. Məlum axı sizin bu dəqiqə burada elədiyiniz hərəkət qeyri-qanunidir axı. Qeyri-qanunidir. Çünki məhkəmə qərarında 4 saylı icarə müqaviləsi bir dəqiqə. 4 saylı icarə müqaviləsində 152 kvadrat göstərir və məhkəmə də burada onu göstərir açıq-aşkar. Siz niyə ərazini bütün boşaltdırırsınız? Məhkəmə qətnamə qəbul etməyib ki, bütün ərazini boşaldır. Göstərilməyib qərarda. Siz məhkəmənin qərarından qırağa çıxırsınız. Xeyr, biz qırağa çıxmırıq. Niyə qırağa çıxmırıq? 152 kvadrat göstər baxı. Məlim 404 saylı qərar orada yazıb. 4 saylı icarə müqaviləsi. Sizə göstərsək 152. Məlim bir dənə onu təzədən bunu müəllimə göstərin. Müəllim onu tanışdırmasın. Müəllim deyir 152 kvadrat.